Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində əsas yolun üstündə yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizi tanış edəcəm. Mənzil gördüyünüz bu binada yerləşir. Hörmətli izləyicilərimiz, mənzilin daxili ilə sizi tanış edirəm. Gördüyünüz kimi geniş holu var mənzilin. Sanitar qovşaq bir yerdədir. Mənzilimiz 11 mərtəbənin 11-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 51 kvadrat metrdir. Lift 10-cu mərtəbəyə kimi qalxır. Prospekt yolunun üstündə yerləşir bina. Gördüyünüz kimi çox hündürdür. Mansard tipli olsa da çox hündür mənzildir. Ataloqlar əyri deyil. Eyvanımız. Mənzilimiz 11 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 51 kvadrat metrdir. Lift 10-cu mərtəbəyə kimi qalxır. Ciddi şəxslərlə qiymətdə razılaşmaq olar. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlayın.